Vay dostum. Ben bu derisi de var. Bir ramp yaptım. Ondan ne geldi? Bir de ramp yaptım. Bir bazı bu tarafın kaldı. Düz tutuşaçtı. Çok sürtüm. Sen ki çok yakın atacağım da. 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 Orta. Çok yakın atacağım da. Hamzı düşünün. Kadar ne kadar mesafede tutabilirsen orada. Böyle kadroya bakalım. Ben nasıl demek istiyorsun? Şimdi kocalık minik boynuma bak. Doğru, bir dakika.
Bizden de kimse de söz dese o hissini alır yani. Evet. Yani ben o sözü yapayım. Yani ben de yapayım. Ben arazi cuma. Geldi dağ başında olan kar kimi. Her defa mektebe basanda ayar, gündü arzuların ilk bahar gibi. Yine kocalmışam, daha ne derdin? Bugün sen yine de doğma azizsen. Neçə mühendisin, neçə həkimin, neçə müəllimin müəllimisən. Mən bütün müəllimləri, hansı ki bugünkü yığıncalda onlardan iştirak edəmirlər, görmürəm, onları təbrik edirəm. Eləcə də bütün müəllimləri təbrik edirəm. Bizi orta məktəbini qutaran bütün müəllimləri bağrıma basıram. Onların təbrik edirəm. Arz edirəm ki, onların səsi, soravi, daha da uzaq ölkələrdən, uzaq mesafələrdən xoş səsləri, xoş sədaları gəlsin. Əziz yoldaşlar, mən məclisində aparmaqdım sözü. Elə qoy bu sözü saxlayayım, bizim istəyirəm. Bizim İldə məclisimizin ən əsas səbəblərindən biri rəhmətli Mirzağa nəzəm olur. O bizə təşkilat işləyirdi, həmişə də məktəbimizin bütün tədbirlərini xəbərimiz olunca Mirzağa dağın yazırdı, uşaqları nəsə verirdi. Mən Allah ona rəhmət eləsin deyirəm və onun kimi eləcə də bütün işləyən yoldaşlar təbrik edirəm. Və o sözümü ona gətirirəm ki, indi isə yox, bizim məktəbdə aqil məllim, inanın bütün işlərin hamısının öhdəsindən o gəlir, bütün məclisləri o aparır, bütün tədbirlərin keçirilməsində bizə böyük kömək edir. Və bugünkü məclisi də mən aqil məllimin aparmağı təklif edirəm, xahiş edirəm aqil məllim məclisə buyursun və məclisimizi aparsın. Nə qədər kövrəşdir son zəngin səsi, həzir nəğmə kimi, incə tar kimi, son zəng nəğmə deyir, vida nəğməsi. Biz uçub gedirik zurnalar kimi. Bəli. Seçəndə çox sevdirsən, hə? Qaptala qapağı eləmirsən, ona görə sən... Bilirəm, duymayacağım, eləyəm, mən yaxın məhkəlməqli olur. Bunu söndürmürsən, cidrə qoy. Mezunları birden sağlıyorum, bir daha sağlıyorum. Seçilsin.
gel ulaşırsın. Seçir diyor. Gel. Bilmem ne elime bir bakın. Bakın bakın bakın. Seçir. Seçir. Buyurun. Çok sağ ol abim benim. Evvela her birinizi tebrik ediyorum. Buraya yoksanların hamısı. Ki bugün münasebetidir. Bugünkü gün insan hayatının en unutulmaz günlerinden biridir. Bütün müellimler, yoldaşlar hatırlandı. O dünyasını değişen müellimlerin ruhu karşısında baş eğrem, hantin yolculuklarının karşısında. Onların içkisine biz təəssüflənirik. İndi hayatta olmayan yoldaşlarımızı hatırlayıp, onların olmasına yürek yanıç getirdiğimiz yanır uzaklığı. Kalanlara ise hoş gün isimine elim olmasını arzuluyorum. Ayrı-ayrılıkta o müəllimlərin her birinin, dünyasını değişen müəllimlərin her birinin ben hatırlayardım abba abba, ancak bu heyecanlı vaxtında hansısa birini unuta bilərdim. Ve sonradan ben onu özüme bağışlaya bilmezdim ki, hansısa adını unutmuşam. Ola bilsin ki onlardan hansısa biri yetkilə dərs demir. Ancak bak bu məktəb hayatında onların adi bir bağışı bizi için elə bir məktəb olur. Hansısa bir bu kəndin bir məclisində onların davranışı, onların işlətdiyi hansısa bir aforizm, sonradan bizim için dillər əzbər olan, hansısa bir məclisdə onu təkrarlamağı ilə bizə bir, yenə bir məktəb olur. O şərt oluyor ki, bu məktəbin hansısa bir müəllimi istəyir dərs desin və yaxud deməsin. Bu rəmzidir, yəni o, ola da bilər, olmaya da bilər. Ancaq onların hər birinin bayağı dediğim kimi adi bir baxışı da bir məktəb idi, bir bizim için dərsdir. Neyse, bu kövrəyi o xatirələrlə uzunzadı, vaxtını almaq istəmirəm, yormaq istəmirəm. Əsas sözüm bu il 11-ci sınıfı bitirən məzunlara. Nədənsə bu zəngi, bu tədbirin adını son zəng qoyublar, amma mən deyərdim ki, elə bu son zəng deyil, bu başlanğıc zəngdir. Bu sözün həyata çağıran, həyatınızın başlanğıcıdır. Bu yolda sizin her birinizde uğurlar arzuluyor. Belə deyirlər ki, Allah Teala insan taliyinin qaralamasını yazır. Ama her bir kəf onu köçürdü. Her birinizde arz edirəm ki, onu o sizin yazılan taliyini köçürdəndə diqqətli olasınız. Səbirli olasınız. Gözümlü olasınız. Və düzgün köçürdəsiniz. Bu yolda her birinizde uğurlar arzuluyorum. Hoş geleceği arz edeyim, müvaffakiyetler arz edeyim. Sağ olun. Mən 40 il bundan önce bu güzel Aksu rayonunun Şamaha qəzasının 11 illik məktəbini bitirən məzunlar adından hamınızı salamlayıram. Yani onların adından danışıram, mən öz adından danışmıram. Mən sizin hamınıza minnətdaram, təşəkkür edirəm və minnətdaram bizim Aksu rayonunun icra hakimiyyətinin nümayəndəsi Mirzəyev cənablarına, bizim vaxtilə bizə dərs deyən bu günləri Bicə Orta Məktəbinin rəhbəri olan Bala Səlim müəllimə və minnətdaram burada oturan bütün nümayəndələrin hamısına və minnətdaram bu günləri birinci sinifə gələn bizim bu gözəl balalara ki, bunlar gələcəyin həyat plövrəsini bu günləri qoyurlar və 11-ci sinifi bitirənlər sizə uğurlar diləyirəm. Yadınızda qalsın ki, Azərbaycanın Şirvan bölgəsində marifçiliyi və ziyanlığı təbliğ edən iki kənd olub. Biri onun Bico kəndiydi, biri Kalva kəndiydi. Yəni bu ənənəni, bu adəti, bu böyük, müqəddəs
yolu korumak lazımdır. Bunu həmişə uca tutmaq lazımdır. Marifçilik en büyük varlıqdır. Yani məktəb her şeydir. Yani bütün dünyanın Allah'ın peygamberleri ve bütün en sonuncu peygamber de məsləhət budur ki, elim, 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 oxumaq, oxumaq, oxumaq. Mən deyir, elmin qapısıyam, Həzrət Əli elmin qapısıdır, mən şəhəriyəm. Yəni onun bütün Quranın o 114 surəsini Peyğəmbər əzbər deyərdi Əliyə, Əli də çıxıb Məkkədə car çəkərdi, hamı onu işləyib əzbər deyərdi. Yəni elm çox böyük bir məktəbdir. Müzəffər Əli Axundov buyurur ki, məktəb hər bir millətin saadətidir, Allah tərəfindən göndərilmiş nurudur. Mən bu günləri çalışıram, qısa danışam sizin için. Mən icazə verin, alverdim əlim demədi, amma mən demək istəyirəm. 19-cu əsrin sonunda bizim Şirvan qəzası, biz o kəndində Rus məktəb açmaq istəyirdilər. Amma elə gətirdi ki, bizim əhali bir balaca o, rəhmətli Mirzə Cəlil demişkən, bir balaca ona başqa cür baxdı, ona görə buradan götürüb onu Kalva kəndinə verdilər. Yəni biz o məktəbi bütün Azərbaycanda ən məşhur məktəb olub. Bunun yetirmələri çox nadir insanları var. Bunun akademikləri, bunun professorları, bunun böyük alimləri, böyük ziyalıları həddindən çoxdur. Mən sizə bir çox şey danışa bilərəm, amma vaxt az olduğu üçün qısa demək istəyirəm ki, 34 yaşında Lenin mükafatı lariyatı olan neft taşları kəşf edən Fuad Səmədov bu məktəbdə oxuyub. Təsəvvür edirsiniz mi bu nə deməkdir? Bu yaxında Fəzilə xanım akademik adı alanda Səmədov. Biz Mehrəli Eyvallah müəllimin onun yanına getdik təbrikə. Dedi ki, Eyvallah müəllim, mən heç kimə inandıra bilmirəm ki, mən bizi oluyam. Heç kimə deyə bilmirəm. Mən xahiş edirəm bizim nəsil şəcərlərimizi yazın ki, Səmədovlar bizi oludular. Eyvallah müəllim dedi ki, mən yazaram onu və onu yazıb da kitab şəklində də hazırlayın. Buradan nə qədər böyük geologiya, mineraliya elmlər doktoru, akademik, Şxəliyev, Ətəm Şxəliyev. Siz bilirsiniz mi, biz o kəndi bütün poeziyalarda öz yerini tutub, həm məşə bizim gözəl qardaşımız Qarayev deyərdi, o şeiri deyərdi. Seyid Əzim Şirvanı hətta gileylənir uğurlu bəy yazanda ki, nə gəlib bizodan mənə gəndum, nə hübbe boyatdan buğda. Yəni bu çörəkli kənddir, bu varlı dövlətli kənddir, bu gözəl bir kənddir. Amma bu kəndin ən böyük gözəli, varlı dövləti onun təhsilidir, elmidir. İcazə verin, mən bu məktəbdə biraz həyəcanlıyam, danışa bilmirəm. Ona görə mən sizdən üzr istəyirəm. İcazə verin, mən Qara müəllimin ruhunu yad eləyim. Qara müəllim, mən burada birinci sinifdən təzə gəlmişdim. Mənə burada bir sillə vurdu. Çünki hansısa bir qız uşağını o qapının ağzında itələdim, yıxıldı, qız uşağı ağladı. Qara müəllim buradan gəlirdi, onu qaldırdı, niyə alırsan, dedi, bu məni itələdi. Mən də heç özümdə itələmədim, çünki onda uşaq çox idi, minə qədər uşaq oxuyurdu. Qara müəllim mənə yapışdı qulağımdan, dedi, yadında qalsın ki, uşağı itələmək olmaz. Biz bu da məndən asıl deyildi. Qara müəllim elm mücəssəməsi idi. Dünyanın bütün elmlərin özündə, zəkasında, təfəkküründə yığmış bir şəxsiyyət idi. Mən Dadaş müəllim, bizə dərs deyən birinci sinifdə Dadaş müəllimin ruhunu yad eləmək istəyirəm. Mən Cənalı müəllimin, mən Ziba müəllimin, bizim ən gözəl müəllimlərimiz onlar olur. Məhəmməd müəllimin, mən Avirdi müəllimin, mən Abdullayev Məmədxan müəllim, mən ABA televiziyada onların haqqında danışmışam. Avala müəllim, bizə dərs deyən bütün müəllimlər, Alverd müəllim, kömək elə yadımdan kim çıxıbsa xahiş edir. Mən onların hamısını ruhun yad edirəm. Qadaşxan müəllimə mən can sağlığı arzulayıram, uzun ömür arzulayıram. Qadaşxan müəllim bizim məktəb direktoru, Ağa Səlim müəllim Mahmudov. Çox gözəl şəxsiyyət idi, nadir şəxsiyyətlər idi onlar. Yəni, böyük filosoflar deyir ki, bütün namuslu və dahi insanlar antik dövrdə yaşadı, getdi. Əslində elə deyildi. Bütün cəmiyyət durduqca dahi insanlar var və onların siyasında həmin adamların adı iri hərflərindən yazılır. Züleyxa müəlliməni, çoxdur bizim burada o qədər gözəl müəllimlərimiz olub. Məmmədxan Mehrəliyev gözümə dəymir mənə, bəyəm qocalıb o. Qocalıb alıb, qocalıb alıb. Ne üçün burada yoxdur? Yox, qocalıb, bu hər zaman. Mən onların hamısım. Mən sizin nəzərinizə çatdırıram ki, Bico məktəbin çox dahi insanlar bitiriblər. Onların müəyyən nümayəndəsindən Moskvada Lomonosov İnstitutu professorlar, bilirsiniz, Mahmudov və hər yerdə böyük insanlar var. Amma bizim sinifdə iki şagird var idi ki, o şagird ikisi də qızıl medal almalıydı. Onun biri mərhum Həmid idi. Ağa Həmid, Həmidov.
biri də Alverdi Həmzəyevdi. Bu tarixin ən böyük ədalətsizliyi idi ki, onlar qızıl medal almadı bu məktəbdə. Ona görə tarixdə qara bir ləkə qalacaq. Onlar ikisi də qızıl medal almalıydılar bu məktəbi bitirməyə. İcazə versəniz, mən bir dəqiqəlik dünyasını dəyişən bütün müəllimlərin, Vağa Həmid Həmidovun, Fazil Şamilovun, Gülmeyrə xanımı, vaxtsız, duaqsız dünyasını dəyişən bizim şagird yoldaşlarımızın ruhunu bir dəqiqə yad eləyərdik. Allah onlara rəhmət eləsin. Çox çətindir onlarsınız, çox çətindir. Mən keçən dəfə bu məktəbə girəndə özümü o qədər itirdim ki, burada laf heç bilmirəm, burada necə çıxdım bir həftə bundan qabaq. Bu məktəb bizim üçün çox əzizdir, çox gözəldir. A məktəb yolları, məktəb yolları, sizi bir an belə unutmadım mən. Bütün qəlbim titriyir əsir hər dəfə, hər dəfə keçəndə sizdən. Gəraraq yolları keçmişəm səni. Dağıtdım yolunu tutan dumanı, sisi. Sənsən ömrüm boyu, həyatım boyu, keçdiyim yolların ən şərəflisi. Bu məktəb bizim həyat yolumuzun ən şərəflisidir, ən alisidir. Biz bütün həyatımızda bu anı unuda bilmirik. Bu an bizim üçün əzizdir. Müəllimlərimizi unuda bilmirik. Əziz müəllimim, mənə dünyada ən gözəl aləmi sən öyrətmisən. Bağlı qapıları açıb üzümə, sirli şehirləri sən öyrətmisən. Bütün dünyanı bizə müəllimlərimiz verir. Müəllim əzizdir. Dünyanın ən böyük məktəb olan filosoflarından biri Aristotel. Bütün dünya filosofları onun haqqında yazır ki, insan tən dünyanın bütün zəngin və rəngarəng fəlsəfi cəryanları onun əsərində cəmləşir. İnsan təfəkkürün elə bir nöqtəsi olmub ki, Aristotel ona toxunmasın. Yəni, riyaziyyat, fizika, ekonomika, məntiq, estetika və bütün poetika və bütün gözəllik, bütün teatr və bütün dünyanın elmlərin sistemi o salıb. Aristotel, Aleksandr Makedonski haqqında elə dahiyanə iş görüb, yəni onu yetişdirib müəllim olub. Ona görə Aleksandr Makedonski deyir ki, məndən soruşsalar, atanı çox istəyirsən, müəllimi. Mən isə deyərdim ki, müəllimi. Bunu Platonla da çıxırlar, Aristotella da çıxırlar. Amma bu Aleksandr Makedonski'nin sözüdür. Çünki ona dünyanın bütün sirlərini Aristotel öyrədib. Və Aristotel onu qədər Aristotelə qiymət verən ikinci bir şəxsiyyət olmayıb. Həmişə ona əziz bir varlıq üçün dünyanın demokratik şəxsiyyəti idi. 40 şəhər salmışdı, dağılmaq arası yox idi. Demokratik və gözəllik qanunları ilə məşğul idi. Ona görə bu insanların müdrik sözləri siz üçün mayaq olmalıdır. Mən sizə uğurlar arzulayıram. Mən təbrik edirəm bu günləri, mənə 30 illik burada oturan bir cavan nəsli. Onları da təbrik edirəm. Bu yaxınlarda 20 illik keçirənləri təbrik edirəm. Yəni qrup yoldaşlarım adından, 40 illər adından və 40 illəri də mən hamınızı təbrik edirəm. Arzu edirəm ki, həmişə cavan qalasınız, həmişə təravətli qalasınız, gözəl qalasınız. Söz çox, vaxt isə olduqca az. Sizə can sağlığı, uğurlar arzulayıram. Mən arzu edirəm ki, mən özümə söz vermişəm, Alverdi müəllimə də demişəm, bütün dostlarıma da demişəm ki, hər ayın, Asəli müəllim, haradasınız? Hər ilin 31-i mən burada olacağım. Öncə saat 9-dan söz verəcəm. İndi bu illərdə biraz baş qarışırdı, problem çoxdur. Hər il ayın 31-i mən burada olacağım. Kim mənlə gələcək, nə yaxşı. Gəlməyəcək, hamısına mən can sağlayacağım. Sizə uğurlar diləyirəm. Bir arzum var mənim tələbə dostum. Bir arzum var mənim ay şagird dostum. Üzündən qocalı oxunmayıydı. Kaş ki ötən günlər, ötüşən illər sizin gəncinizə toxunmayıydı. Mən arzu edirəm, hamınız gənc qalırsınız. Hamıza uğurlar, sizə can sağlayı, o şərəfli adı, o şərəfli bayrağı, o şərəfli yolu uca tutun və davam elətdirin. Eşq olsun sizlərə, eşq olsun sizin müəllimlərə, eşq olsun sizi yetişdirən bu məktəbə, əbədi həyat məktəbi olan bütün məktəbinə eşq olsun. Çox sağ olun, çox sağ olun. Çok sağ olun. Thank you.
Neçə-neçə həkimlərimiz, mühəndislərimiz, agronomlarımız, iş adamlarımız, başlıcası isə onların hamısını birləşdirən yüksək erudisiyadır, yüksək elmdir, yüksək səviyyədir və bunu heç nəyinə əldə etmək olmaz. Elmalı müəllimin Şirvan Nisbəllər kitabında yazılır ki, hələ 500 il bundan öncə İstanbulda Üsküdar məhəlləsində bir məktəbin valisi Bizoğlu idi. Məhəmməd Əmin İbn Sədrəddin. Götürüb tariximizin ayrı-ayrı dönəmlərin varaqlayanda və görəndə ki, buradan çox böyük karpeylər yetişib, fikirləşirik ki, bunun hansısa bir tarixi kökləri olub ki, gəlib bugünə çıxıblar. Rus səyyahı Artemi Volonski yazırdı ki, biz Şamaxıya gələndə Şamaxı xanının qvardiyasının rəisi Becan xanı idi. Yəni, Becan xan olması onu sübut edir ki, bu adam Bizoğlu idi. Bəli, 1918-ci ilin mart ayında Bizoğlular 400 ermənini ona görə qırdılar ki, burada döyüş ənənələri vardı. Bu döyüş ənənələri keçmişdən gəlirdi. Yəni, dediyim kimi, Şirvanşahlar Sarayında o qvardiya, silahlı dəstəyə başçılıq edən Bizoğlu və Sangalan Dağının qarqızan olması çox keçmişin döyüş ənənələrindən xəbər verir. Və bugün unudulmaqda olan Bizoğlu məclislərində çalınan Koroğlu. Yəni bizim toylarımızda kişilər həmişə küçdü tutublar, Koroğluya güləşiblər və dediyim kimi heç nə heç nə yaranmır və heç nə də çevrilmir. Hər şeyin əsası olur. Və bu mənada biz o keçmişi yaşatmalıyıq, o keçmişə qayıtmalıyıq və dediyim kimi elmin, mədəniyyətin, incəsənətin, tarixin hansı dövrünü götürüb baxsaq, görərik ki, orada elimizin, obamızın, kəndimizin adını şərəflə yazan oğullarımız olub, qızlarımız olub. Burada bizim müəllimlərimizi qeyd elədilər. Və mən bir daha həmin o müəllimlərin ruhu qarşısında baş əyirəm. Onların içərisində bizim yaşıtlarımız da olur. Onların içərisində bizdən yaşlı kiçiklər də olur. Və çox ulu, müqəddəs peşə sahibləri də olur. Bax, onlar hər hansı biri öz elminin böyük fədaisi idi. Allah onlara gəni-gəni rəhmət eləsin. 1924-cü ildə Azərbaycan Pedagoji Universitetinin bir... Ha? Ya. Ha? Hətimiz. Baxdı deyə.
Çok öyle bir sorun sorsun bir filan ki karşı mezunlardan gönlüsü kitaplar gene dedim abi sana dedi ki sağ ol gördüm ben burada duranda gördüm baktım dedim bile mende mi aldı kılaç geçti bu anda onu değil ben onun mende saçım onda yok idi ben onda zaman şımal oğlanıyım hayat bile demeyeyim Çalacağım direği yaz ayları ay ay bir aylardan oy oy olasan balama yaz ayları yabala yabala kabala babala bir aylardan ay olasan lalama nar ney nar yağış yağ oy oy sen gel kahir yok gül karşı yolasan kevşehmeye yar yoldaş yey sen gel ay bir bül balay bir bül balay bir gül balayım gül balayım yaz ayları har dolasan Ahçınlaşır bunda. Narın narın yağış səfə sən gələ. Kəhli yotunu gül qarşığı yolasan əmə bu səfdən. Kef çəkməyə bax belə sizin kimi yar yoldaşı sən gələ. Abələ dol çağırmaz abülübül abir gül asındı kulakların oy oy buzunu yedir deler ey sana gəbli buzunu aya boz atmanın el bala kəm eyləməyə buzunu ay balam Bahan olmayaz heç qaşıdan ey Sən gələ qabalar, sən gələ ya bülbül Sən gələ qaceyran, sən gələ qabalar Yedirdələr sənə əmli quzunu bozatmanın kəm eyləmə duzunu Bahan yoxdur heç qaşıdan, sən gələ Aşıklarda ya hazin hazin oy oy oh yan ay babam Haz gören göze ey hiç gider mi huyan Her taraftan abülbül Abalam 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 dağ havası kokuyor Belki gün yayar bir sehler bey Dil calay lay la baba boy lay la
balam, ay ilay, ay ilay balam. Səlahiyyətli burada nümayəndəniz olduğuna görə bu məclisin əyəri əsrinə cavab edirsiniz. Sizin sağlığınızda için. Qarayın sağlığınızda. Qalanı şəhərə qədər sənliyik. Sağ olun. Sağ olun. Qəbə gələ olsa ki, 56, 70, 100 illiyi bir yerdə qeydiyik. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sen benden döyüsen kurban. Ama sen ola bizim gülmedin bir şey. Yani o neyle alakadar? Sen çürük adamsın. Ha? Yani onu sen gülmeme öyle büyük yaparsın. Senin öyle bir sözün olabilir ki olabilsin. Olabilsin ki yoku belədir. Ben sonra bağırdım ki ben bana öyle şan razı bir tavır geldim. Sen hep süresin. Yani sen bu bugünkü işin belə deyək ki, mahiyyətin təşkil edən qüvvələrdən biri. Yəni, sən o buraxılışdan bir nəfərsən, qurbalasın da. Sən albala görürsün, sən alverdi görürsün, sən qurbalı. Sözü üç. Sözün hamısı albala deyib o. Hamısı deyib, albala deyib. Hamısı deyib. Mən də payımı deyib. Aha, deyəm. Bir arzu olun, arzu olun. Yine müəllimliyimizi seçirdiler, məktəbi qurtarmağımızı. Tüm söz deyil ha. Ben bir anımı çok deyəcəm. Ha, göz bir deyil. Deyil de ha. Valla. 9 okuydu. Sizin bir belediye müəllimimiz var. Neydi onu? Rahmetli Əsan. Əsan müəllim. Əsan müəllim bu, Mehmet müəllimə dedi ki, sen bu dişlerini al. Mehmet ben çok bilmedim. Kurbadan namaz al verdim. Ben bunu çöre giyerim. O gelmedi karmağa bak. Ya da çöre Mehmet böyle bir şey. O anekdot böyle hatırat artık sağ ol. Görsen ne kadar teşmiş bir şey. Gel çöre kuralım. Allah çöp. Alır sen. Şimdi saklayacağım ha. Yok saklam. Kulak asmıyor musun sen? Kulak asmıyor. O anekdot der ben bir şey. Maraklı anekdot der. Der birbirinden 500 dolar borç alıkmış. Üstünden bir çay keserinden sonra dedim der ki dedim der çay. Aha ihtiyacım var da bu yoldan değil. La 500 dolar verme. 400 dolar verir. Sen akıllı değil. Çay keserken de bu görür ki kul gelip çıkmış. Pul lazım da. Dedir deyir ki, ya kardeşim, verir de bu pulu da. Bak demiştim falan vakti vereceğim. Ya yaş 300 dolar. Kaçır deyirse, ya yavaş yavaş veremeye gelmiyor sen oğlum. Başlar abla yavaş yavaş. Yavaş yavaş veremeye gelmiyor. Yani pul 500'e gelirse, darıkma da. Bu məclis xoş deyil, gözəl bir məclis deyil. Əyləşmişdir burada. Və hər biriniz Əli Zalla kursu danışacaqsınız, burə sözünüzü deyəcəksiniz. Qaybalda, mən burada əyləşənlərin hər birini arzu edirəm ki, öz balalarının, müstəyirlərinin 40 illik məktəbi bitirmə məclisində iştirak edəsin. Tam uzadı edirəm. Yani Alverdi'ye ben söz dememiştim önce, Alverdi Melle söz dememiştim önce. Bir iki kere bir meclise müdahale edememiştim. Azerbaycan'da bir 60'lılar var, 60'lılar. Bir de ondan sonra gelen 70'lılar var. Burada bu meclis kuranlar, ben benzedirem 60'lılar.
Yani bunlar Gücü, Akçun, Şirvan'ın Akçuncuları döyür. Elə Respublika miqyasında Akçuncular səviyyəsində olan kişilər. Neye göre ben Alverdi müəllim söz dememişsən baba, söz dememişsən. Yani Alverdi müəllim bu dostların, yoldaşların, kardeşlerin arasında həmişə ümumi balansı nizamlayan bir kişi olur. Öyle de öyle. Həmişə. Yani ədalətin karakteri necədirsə, Gülbalan karakteri necədirsə, Məhəmməd müəllim necədirsə, Əli bəy necədirsə, Vaqif doktorun bunlarla münasibəti necədirsə, Əlizə ilə harda Gülbalan sözü düz gəlmirsə, Alverdi müəllim həmişə burada balanslaşdırıcı rol oynayan bir oğlan olub bir kişi olur. Bəlkə sən deyirəm. Yani həmişə bunlar bizim nəzərimizdə çox sadiq dost olub, Vaqif. Yani biz baxıb görmüşük ki, Əlbala ilə Alverdi necə dostuyur. Vaqif doktoruna Əlbala necə dostuyur. Alverdi necə dostuyur. Və bizlər də öz dostluğumuzu istəmişik ki, elə də nizamlıq. Yəni, həmişə nümunu olublar bizə. O sözün görünən tərəfi də var, görünməyən tərəfi də var. Və başqa şeylərdə də istəyirlər ki, zamanlarımız belə olanlara bəndir. Deməli, Marquez'in belə bir sözü var. O deyir ki, ey insan, yalnız əlini uşaqlara, dostlara qarşı uzadanda əl. Kiməsə kömək eləmək istəyirsən də, yalnız onda əl. Bəli, insan belə olmalıdır. Və şəxsən mənim nəzərimdə də Alverdi belə bir şəxsiyyətdir, belə bir bütövdür, belə bir tamdır. Əlbəttə, mən istəyirəm ki, bundan sonra 100 ildə, 200 ildə keçsə, sizin övladlarınız da bu dostluğu davadır. Yəni, Ahanın uşağı ilə, Əli bəyin uşağı, Məhəmməd müəllimin uşağı ilə, Zəllin uşağı, Əlirzan oğlu ilə, nəvəsi ilə, nəfsəsi ilə, Ahanın nəvə nəfsəsi belə bir dost olsun. Və istəyirəm ki, həmişə bizim məclislərimizdə aşıq qərəzəm, siz olayaq. Elə bil, sən bayaqdan... Elə bil, Yaşar müəllim axşam bizim növbətində istəyir. Mən eşitim. Deyirəm, ben deyirəm. Elə bil. Həyatı müşahidə eləyələ gəlmişəm və mənim gözlərimin qabağında olub. Bu adamların hər birinin üç dünyası mənə çox yaxşıdır. Və onların hər birinin xatırı mənə çox istəyirəm əlində. Yəni, mən özlə bunu boğazdan ifadə edirəm. Onlar hər biri fəxr eləməli, öyünməli. Bizim elimizə, obamıza, xalqımıza yaraşıq olan adamlar. Aşıq Qaracan sabahdan oxuyur. Yəni biz yadımızdadır ki, Mirzə Bilalın 130 illik yubileyi oldu. Mirzə Bilal çox böyük sənətkar olub Aşıq Qaracan. Seyid Əzim Şirvanı yazır ki, var mı yadında ki, ol bəzlisi işrətdə mənə, keçən il mülk-i qəşətdə nə bərat eylədi bəz. Bir fəğar burda idi şəhqət-i alişanım ki, bir də yazda aparım yanı buzovlu birinək. Və əvəzində Mirzə Bilalı apardı, yetişdirdi və o da Mirzə Məmməd Həsən səviyyəsində, Əli Kərimov səviyyəsində çox gözəl ustad bir aşıq oldu və nəhayət repressiyanın qurbanı oldu. Bu bayaqları Əli bəy dedi ki, qaş şəhqəri idi, sanmı bir-birimizin içində olan adamlar, amma bir-birimizi bəzən yaxşı tanımırdı.